Sabirabad rayonunda regional konferans keçirilib. Sabirabad, Saatlı və İmişli rayon təhsil şöbələrinin fəaliyyətinə dair hesabat dinlənilib. Tədbirdə təhsil nazirinin müavini Məhəbbət Vəliyeva, Sabirabad, Saatlı və İmişli rayon təhsil şöbələrinin müdirləri, təhsil işçiləri və məktəb direktorları iştirak ediblər. Tədbirin birinci hissəsində Sabirabad, Saatlı və İmişli rayon təhsil şöbələrinin müdirlərinin dərs ilinin prioritet fəaliyyət istiqamətləri üzrə təhsil nazirliyinin müvafiq əmrlərinin icra vəziyyəti ilə əlaqədar hesabat məruzələri dinlənilib. Sonra təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva çıxış edərək, hesabatlar barədə fikrini bildirib. Nazir müavini ötən il təhsil sahəsində həyata keçirilən işlər, qarşıda duran vəzifələr barədə danışıb. Məhəbbət Vəliyeva məktəblərdə tədris prosesinə rəhbərlik və nəzarət mexanizminin təkmilləşdirilməsinin vacibliyini vurğulayıb. Tədbirin ikinci hissəsində qeyd olunan rayonların təhsil şöbələrinin əməkdaşları, məktəb direktorlarının iştirakı ilə görüş keçirilib. Görüşdə Nazir müavini Məhəbbət Vəliyeva tədrisin keyfiyyətinin yüksəldilməsi istiqamətində görülən işlərin təhlili nəticəsində gəlinən qənaiyyətlər, məktəblərin savadlı qadrlarla təminatının vacibliyi, ümum təhsil müəssisələrində həyata keçirilən tədbirlərin məqsəd yönlü və səmərəli təşkili məsələlərinə toxunub. Çıxışının sonunda Məhəbbət Vəliyeva təhsil işçilərinə uğurlar arzulayıb. Sonda tədbir iştirakçılarının təklifləri dinlənilib və sualları cavablandırılıb. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.